Mən Abdullayeva Kəmalə, Davud qızı, Yevlax rayonundan narahat eləyirəm. Mənim Mədəniyyət və Turizm naziri cənab Əbülfəz Müraciət Qarayevə və prezidentimiz cənab İlham Əliyevə Mehriban xanıma müraciətim var, şikayətim var. Mənim qızım 7-ci ilin sentyabrın 6-sında işə qəbul üçün imtahan veribdi. Bu imtahanda mənim qızıma haqsızlıqlar olubdu. Vüqar Şıxma, Mədəniyyət Turizm Turizm Nazir Şöbə Nazirliyinin Müdürü. şöbə müdürü Vüqar Şıxmamedov Vüqar və komissiyanın sədri Ramazan müəllim, familiyasını bağışlayayım, bilmirəm. Mənim uşağım keçən ildə qızım Abdullayeva Məhbubə Eldar qızı keçən ildə 2016-cı ildə 8 sentyabr. 8 sentyabrda imtahan vermişdi. İmtahandan bir dənə sualla mənim qızımı imtahandan çıxartmışdı. Birinci sualı Rus bəstəkarlarının əsəri olub, ona da düzdür. Birinci sualda cavab verə bilməyib, ona ayrı suallar verilməyibdi. Həmin imtahandan çıxartdı bir sualla. Mən də apellyasiyaya müraciət elədim. Apellyasiyada da özüm iştirak elədim. Məndən də başqa orada neçə valideynlər var idi, iştirak elədi. Onlar da iştirak eləyibdi. Həmin apellyasiyada mənim uşağıma çox haqsızlıqlar oldu, qərəzli şəkildə. Mən də ancaq heç nəyə gücüm çatmadı. Mən Vüqar müəllimə deyil, orada oturanlara da, onları Allahın məhkəməsinə verdim. Dedim da, mənim sizə gücüm çatmır, sizi Allahın məhkəməsinə verirəm. Ondan sonra geldik. Ondan sonra 2017-ci ilin sentyabrın 6-sında bir də imtahan verdik. Həmin o mənim orada elədiyim etiraz Vüqar Şıxməmmədov və Ramazan müəllimin yadında qalıb. Komissiyanın sədri yadında qalıbdı. Həmin onun hayfını məndən bu il, mənim uşağımdan. Elə ora gedən gündən mənim qızımdan o hayfı çıxdı. İmtahan saat 11-də başladı, sentyabrın 6-sında. 11-də olan imtahanı əvvəl gündən psixoloji təsir mənim uşağıma elədi. Orada Vüqar Şıxməmmədov onu saat 11-də olan imtahanı saat 12-də bir işləmiş. Bütün nəzəriyyətçilər orada imtahan verdi. Bir mənim orada qızımı saat 12-yə saxladı. O biri işləmiş. Ondan sonra içəridə imtahanda psixoloji güclü mənim Abdullayeva Məhbubə Eldar qızına psixoloji təsirlər oldu. Güclü psixoloji təsirlər. Tofiq müəllim, regionun nümayəndəsi Tofiq müəllim sualları verifdi. Tofiq müəllimin əlindən psixoloji təsirlər elədi. Vüqar müəllim də o iştirak eləyib. Orada oturub bir dənə orada etiraz eləməyib. Həm şöbənin müdürüdür, həm komissiyanın üzvüdür. Orada bu Abdullayeva Məhbubəyə nə qədər psixoloji təsir olubdu. Qızın üzü bir əli əsir. Qızın əli əsəndən sonra qızdan əl çəkib Tofiq. Tofiq müəllim. Ağzın komissiyanın üzvüdür. Bir dənə orada etiraz eləmir ki, sən bu uşağı niyə bir stresdə salırsan? Niyə buna psixoloji təsir eləyirsən? Üzü bu uşaq stres keçiribdi, ürəyi qısılıbdı, buna su veriblər. Ondan sonra bundan əl çəkib. Təzədən uşaq çıxıb, nə orada mənə demiblər ki, valideyn kimi, mən oturmuşam həyətdə. Mənə demiblər ki, ya sənin qızın Abdullayeva Məhbubə burada da ürəyi qısılıbdır, ya stres keçiribdir. Ay valideyn, gəl içəri. Nə də bu uşağı çölə çıxanda mən orada məlumat vermədi ki, ay valideyn, sənin bu qızın burada stres keçiribdir, ya narahat oldu. Elə üstörtünü deyərdi ki, içəridə narahat oldu, ondan nəzarət elə. Mən evə gətirdim, yolda gördüm bunun rəngi ağappaq ağarır, ürəyi qısılır. Evə gələndən sonra bunun əlinin əsməsi bir də başladı. Sonradan bu evdə mənə deyir ki, bəs mənə içəridə belə hərəkət elədilər. Tofiq müəllim Bərdənin regionunun üzvüdür. Orada işçisi de orada komissiyanın üzvüydü. Dedim be sen mənə deyir, mən qorxdum ki sən orada etiraz eləyəsən, səs-küy ola, ona görə qorxdum, demədim. Şəkərim. Təzədən mən həm də mən şəkərəm, 500 şeylə də mən şəkər xəstəsiyəm. Ona görə bu qorxusundan bu uşaq deməyibdi. Təzədən mən bunu aparmışam, bir ayda mənim qızımın qolunun uyuşması açılmır. İynə dərmana düşmüşəm. Bir də orada uşaq çıxacaq, stresli uşaq qapıdan, otaqdan, imtahan otağından çölə çıxmamış. Orada
Şumamedov Vüqar təzdənən orada deyib ki, uşağın qulağı eşidə-eşidə. Bunun nəticəsini pis yaz. Sənin məqsədin nədir? Sən bu stresli uşağa ürəyi qısılmış, ürəyi özünüz su vermişsiniz. Stresə düşmüş uşağa sən təzdəndən özün acıqla deyirsən ki, bunun nəticəsini pis yaz, uşağın qulağı eşidə-eşidə. Heç olmasa qoyardın çıxardı çölə bu sözü təkrarlayardın da. Sənin məqsədin nə idi? Mən sənə rüşvət vermədim, verməmişəm deyəsən mənim uşağımı bu günə qoydun. Mənim uşağımı sən keçən ilkinin səni Allahın məhkəməsinə tapşırdım deyə mənim qızımı sən bir tərəfini qurutdun, mənim əlimə verdin. Orada Tofiq müəllim deyir ki, bunun zakazından, bunun deyməsi ilə Tofiq müəllim mənim uşağımı o vəziyyətə salıb, stresdə salıbdır. Mən prezidentə müraciət edirəm. Su verim. Mən su verim. Mehriban xanıma müraciət edirəm. Bu qədər haqsızlıqlar olmaz. Bu qədər harınlamış sən orada, harınlamışlar oturub orada. Harınlayıblar. Məzlum cəmaatı dövlətə qarşı özləri əməlləri banditizm eləyir. Bandit hərəkətləri ilə məzlum xalqı, cəmaatı dövlətə qarşı yönəldirlər. Dövlətə etiraz elətdirirlər. Günah bunlarındır. Bunlara bir ölçü, mən nəyə görə uşağımın deyinə dərmana düşsün? Mən həkimlərə düşüm. Mən bilirəm ki, mən 3-cü ildə, 4-cü ildə mən verəcəm, Vüqar Şıxmamedov mənim başıma boyun açacaq. Mənim uşağım bəlkə orada stresdə düşərdi. Stresdən hər xəstəlik əmələ gəlir. Ölüb dirilmir, ürəyin gedir, ayılmırsan da. Neçə illər xəstə yatırsan yataqda. Bəlkə elə mənim uşağım ayılmayacaqdı. Mən zulümlə bala yekəltmişəm. Mənim uşağımı Vüqar müəllim öz prinsipinə qərəzli şəkildə mənlə prinsip aparır deyə qərəzli hərəkətlərinə görə mənim uşağıma qurbanlıq verir özünün prinsipinə görə. Nə səbəbə görə? Niyə düzgün qanundan imtahanlar götürülmür? Mən nə pisliyə eləmişəm? Mən valideynəm, evlat yekəltmişəm, oxutmuşam. Mən 4 dənə uşaq yekəltmişəm, onlara hamısına ali təhsil vermişəm. Bu nə qədər haqsızlıq olacaqdır? Nə qədər Vüqar kimilər, Ramazan kimilər bizim başımıza bu müsibəti gətirəcək? Bizim zəhmətimizi əlimizdə qoyacaq? Bu nə qədər bu yerə göyə çıxacaq? Bizim ancaq Allaha çağırmağa gücümüz çatır. Ancaq Allahın məhkəməsinə gücümüz çatır. Mehriban xanım bunu dinləsin. Prezident bunu dinləsin. Biz prezidentə hörmətimiz var. Mehriban xanıma hörmətimiz var. Mən valideynəm. Mən 4 uşaq anası. Mən prezidentə, ölkəmə, xalqıma hörmətim var deyə mən 4 dənə evlat yekəltdim. Mən 4 dənə evladı mən yekəldim, ona ali təhsil verdim. Mənim deməli bu torpağa hörmətim var. Dövlətə hörmətim var deyə bunu elədim. Nə cür deyim, gavurlar da oturub millətin qanını içirlər, millətə haqsızlıq eləyirlər, millətə bağırdırlar. Valideynləri, anaları, ataları bağırdırlar. Bu nə haqsızlıqdır? Dövlətə nəsə bir haqsızlığım olmayıb axı. Mənim bu millətə torpağa haqsızlığım olmayıb. Mənim elə ancaq gücüm evlatlarımı tərbiyə verib, yekəldim, oxutmuşam. Ali təhsil vermişəm, qorumuşam. Bu mənim dövlətə qarşı hörmətim ölmür. Mehriban xanıma səslənirəm, prezidentə səslənirəm. Mənim günahım evladı oxutmaq, yekətmək, ona tərbiyə vermək, ona ali təhsil verməkdir. Mənim günahım budur. Amma Ramazanların dövlətə qarşı milləti qaldırmaqdır. Məzlum milləti qaldırmaqdır bu dövlətə qarşı. Mənim uşağımın haqqını istəyirəm. Mənim uşağım düzgün sual verə-verə, 5 dənə suala düzgün cavab verə-verə mənim uşağımı nəyə görə xəstə salsın? Apellyasiya vermişəm. Gedib apellyasiyada da ərizədə yazmışam ki, mənim 5 dənə, mən təzdən nəyə görə sual cavab olmalıdır? Mən sualıma düzgün cavab vermişəmsə, mənlə Vüqar müəllim düşmənçilik eləyirsə, bunun günahkarı mənəm. Mən apellyasiyada da müraciət elədim, ərizəmdə də müraciət elədim, bildirdim ki, mənim 5 dənə sualımın haqqını istəyirəm. Özünə qaytarsın mənim uşağımın haqqını. Vüqar müəllim qərəzli şəkildə mənlə müharibə aparır. Qərəzli şəkildə, Ramazan müəllim qərəzli şəkildə müharibə var ki, sən 2016-da sən bizə Allahın məhkəməsinə tapşırmışsan. Mən də səni belə eləyəcəm. Sən Allaha tapşırmışsan, mən də sənin balana azrəli eləyib, balanın bir qolunu qurdub sənin əlinə verəcəm. Bu qədər haqsızlıq olmaz. Mən nə qədər, 6 tam, nə cür bu 5 dənə suala cavab verməyibsə,
Buna 6 tam apellyasiya məhkəməsində mən soruşdum orada. Öyrəndim mənim uşağıma nə qədər bal toplayıbdı. 6 tam onda 7 bal toplayıbdı. Amma uşaq çıxanda deyirsən heç nə bilmədin. Nətər bu suala cavab verməyib. 6 tam onda 7 balın bu hardan topladı?